Dinleyicilerimiz ve Mavizyo TV'den bizi izleyen izleyicilerimiz, Xəzər FM Radyosunda Alo 103 programı yeniden efirdədir ve bugün de danışacağımız mövzu olduqca maraqlı mövzudur deyilir dinleyenler. Ona göre fikirləşirik ki, həqiqətən də hər bir işi onun peşəkarı, onun mütəxəssisi görməlidir və bu haqda məsələ mütəxəssis danışmalıdır. Bugün Alo 103 proqramının qonağı artıq anonslarımızdan da bəllidir və eşitdiniz. Mama ginekoloq, vaginizm üzrə mütəxəssis Günay xanım Haşiyevadır. Mövzu vaginizm və hormonal pozğunluqlardır. Dəyərli dinləyənlər, sualınız varsa, Undu 8-103 nömrəsini zəng vura bilərsiniz, hörmətli xanımlarımız, qızlarımız zəng vurun. Çünki bu məsələ sırf Bu problem sırf sizlə bağlı ola biləcək bir problemdir. Ona görə sualınız varsa, rahat şəkildə sualınızı ünvanlaya bilərsiniz. Undu 8-103 nömrəsinə. Doktor, xoş gəlmişsiniz. Xoş gününüz olsun, salam əleyküm. Maşallah, çox pozitivsiz. Sağ olun. Mən sizi illər öncəsindən tanıyıram, amma ilk real tanışlığımız elə buradan başladı. Bugünkü danışacağımız mövzu düşünürəm ki, hər kəsə, sırf xüsusən də təbii ki, söhbət gedir xanımlarımızdan, qızlarımızdan gedir, onlara şamil olunur. Başlayaq, vaginizm nədir? Bir ilk olaraq buna başla, daha sonra digər məsələlər keçdə alacaq. Vaginizm nədir? Vaginizm yeni ailə quran qızların cinsi birləşmədə ola bilməməsidir. Cinsi əlaqəyə girə bilməməsidir. Buna səbəb isə bu zaman isə onlarda ayaqların, çanaq dibə əzələlərinin, vagina girişi əzələlərinin kəskin yığılması, sıxılması, eyni zamanda onlarda bu moment başlayan ağrılar, şiddətli ağrı qorxuları, və s. bu kimi hallar onları cinsi əlaqəyə girməkdən çəkindirir. O qədər qorxurlar ki, əsillər ağlayırlar və istəmədən sevib ailə qurduğu həyat yoldaşını hər dəfə, hər cəhddə rədd eləməyə məcbur olurlar. Və sonra üzərində psixoloji təsir eləməyə başlayır. Bəli, bu da əsas amillərdən biridir. Bəli. Buyurun, əlavəniz varsa, digər məsələlər keçdiyə alacaq. İlk gecədə tanış olurlar vaginizm qızlar, vaginizm xəstəliyi ilə. Bu, qadınlarda olan bir xəstəlikdir, kişilərdə olan bir xəstəlik deyil. Vaginizm qızlar ilk gecədə bu xəstəliklə dediyimiz kimi tanış olurlar və ər-arvat ikisi də düşünürlər ki, bir-iki gün özlərinə vaxt versinlər, bəlkə toyun həyəcanıdır, yorğunluğu, stresi və s. Buna görə özlərinə biraz vaxt verməyə məsləhət verirlər özlərinə. Amma onlar özlərinə nə qədər vaxt versələr də, hər cəhddə, hər cinsi əlaqənin cəhd edərkən eyni bu ssenari ilə qarşılaşırlar və ona və vaxt uzandıqca sanki artıq proses də daha da çətinləşməyə başlayır. Bəli, proses daha da çətinləşməyə başlayır. Qız depressiyaya düşür, ərində get-gedə impotensiya əlamətləri baş verməyə, yaranmağa başlayır. Çünki Hər dəfə göstərilən cəhd uğursuzluqla nəticələnəndə... Bu, eyni zamanda kişiyə də psixoloji təsir edir. Bəli, kişidə impotensiya yaranmağa başlayır. Qadında da depressiya, yavaş-yavaş daha ağır depressiyalara düşür. Qadın öz böyüklərindən bunu gizlədir. Yeni ailə qurmuş qızlar deyək, öz böyüklərindən bunu gizlədirlər. Özləri yoldaşınla bir şəkildə sakitləşdirirlər. Məsələni, söhbəti sakitləşdirirlər. Amma bu problem onların arasında aylarla, illərlə ta ki, müalicə olunana qədər ya da ki, müalicəni seçməsələr, uyğun həkim tapmasalar, boşanma ilə nəticələnir təəssüf ki. Əlamətlərini qeyd edək bir daha qısa şəkildə ki, hansı əlamətlərlə bu artıq xanım, bu qız bilə bilər ki, bu qızda belə bir problem var. Bəli. Özündə onu hansı əlamətlərdən tuta bilər? Belə qızlar oturanda, məsələn, çox gərgin halda otururlar. Və müalicəyə gələrkən, ilk tanışlığa gələrkən müayinəyə bildirirlər ki, doktor, mənim hər şeydən qorxum var. Ümumiyyətlə, hər şeydən qorxuram. Tək cinsi əlaqədən yox. Çox şeydən qorxuram. Məsələn, hündürlükdən qorxur, qaranlıqdan qorxur, yəni şiddətli şəkildə qorxur, hamının qorxduğu kimi yox. Böcəkdən qorxur, köpəkdən qorxur, pişikdən qorxur və s. liftdən, qapalı yerdən, maşın sürətindən. Yəni, fobiyanın böyük olması. Bəli, əsas da gigiyenik qaydalarına əməl eləyə bilmirlər çox vaxt, yuyunmaqdan belə qorxurlar. Doktor, bir şey qeyd edeyim. Ola bilərmi ki, təbii ki, burada mən belə başa düşürəm ki, hormonal məsələlərdə təsir edə bilər ki, bir qızda vaginizm olsun. Amma bundan yanaşı olaraq, qızın öz bədənini tanımaması, bu əsas faktordurmu? Buna əsas amillərdən birini deyə bilər. Çünki hər bir insan fərdiliyidə cinsinə nasıl olmayır. Qadın da kişidə öz bədənini tanımalıdır. Mükəmməl şəkildə bilməlidir öz bədənini. Ki, özündə nəsə, hər hansı bir səhv üçün, Allah eləməsin, bir yara görəndə, bir şey görəndə, özündən diksinməsin, iyrənməsin ki, bu daha böyük fəsadlara çıxara bilməsin. Bu, ola bilərmi əsas problemi ilə buradan başlayır, özünü tanımamaqdan?
Azər bəy, özünü tanımamaq burada çox böyük rol oynayır. Burada da lap əvvələ qayıtsaq, qız analarının böyük rolu var burada. Qız anaları evə iki xanım gəlib söhbət eləyəndə mütləq qız uşağını otaqdan çıxardırlar ki, o belə şeylər eşitməsin, ki, güya tərbiyəsi pozular və s. Amma mütləq... Yanlış psixologiyadır. Bəli, yanlış psixologiyadır. Mütləq qadın, cins, qadın orqanını anası öyrətməlidir, başa salmalıdır. Yumma qaydasını, menstruasiya sikli necə olacaq, nə vaxt olacaq, hansı yaşdan başlaya bilər, necə olur onun ilk təzahürləri. Bunlar haqqında mütləq məlumat verməlidir ki, bəli, qız da öz orqanını tanımağa başlasın və cinsi orqan, cinsi informasiya almağa meyilli olsun, yəni qaçmasın bundan. Vaginizm qızlar təəssüf ki, cinsi əlaqəni günah hesab eləyir çoxsu, ayıb hesab eləyir, iyrənmək hesab eləyir. Bunlarda bu qız, bu cür qızlarda daxili disiplin o qədər yüksək səviyyədə olur ki, onlar o qədər tərbiyəli olurlar ki, cinsi informasiyalardan qaçırlar, özləri qaçırlar. Axı bu cinsi informasiyalar hansı bir cinsi əlaqə və cinsi informasiya hansı bir tərbiyəsizlik deyil axı. Bəli, bəli, tərbiyəsizlik. Yəni bu normaldır, insan yaradıb bunun onlar üçün. Onlar elə fikirləşir ki, belə mövzulara qulaq asalar, onların tərbiyəsi pozlar, amma mən belə düşünürəm ki, onda bu bəzi mühafizəkar ailələrdə bəlkə də ola bilər bu, bəli, yəqin ki. Bəli, çox sıxışdırılmış şəkildə böyüdülərsə qızlar, ondan sonra ata-ana münasibətləri arasında olan narazılıq, münaqişələr qızın psixologiyasına təsir eləyə bilir, ondan sonra yoxsulluq bura təsir eləyə bilir, ondan sonra ögey ata, qardaş yanında böyüyən qızlarda özünü qoruma mexanizmi balacalıqdan başlayır inkişaf eləməyə, ona görə də dolayı olaraq vaginizm yaranır və özünü öz həyat yoldaşından da qoruyur, şuraltı olaraq qorumağa başlayır. Bundan başqa vaginizm avtomobil qəzasına düşən qızlarda, yəni psixoloji travmaların müxtəlif formalarında bu xəstəlik yarana bilər. Avtomobil qəzası ola bilər, zəlzələ ola bilər, ondan sonra hansısa bir çox amillər buna səbəb ola bilər. Xəstəlik, diksinmə, qorxma, hamısı bunu yarada bilər xanımda. Yaxınlarının, əzizlərinin ağır əməliyyat keçirilməsi ki, hansı ki, ölümlə üzbəüz qala bilər. O hallar onlarda psixoloji təsirə səbəb ola bilər. Olur, bəli, və vaginizm yaranmasına səbəb ola bilir. Mən dinləyicilərimizin, xüsusən də təbii ki, söhbət xanımlarımızdan gedir. Bugünkü mövzularımız məsələ qızlarımız üçün, xanımlarımız üçündür. Dəyərli xanımlar, dəyərli qızlar. Zəng vurub sualınız varsa bildirə bilərsiniz. 18-103 bizim əlaqə nömrəmizdir. 18-103, amma MyVideo TV-də hal-hazırda siz doktorumuzun Instagram, Facebook səhifələrini görürsüz, mobil nömrəsini görürsüz. Mobil nömrəni bir daha da diqqətinizə çatdırmaq istəyirəm. 055-988-48-48 055-988-48-48 Və bir daha nəzərinizə çatdırım ki, bugün bizim qonağımız Alı 103 proqramından qonağım, amma ginekoloq, vaginizm üzrə mütəxəssis Günay xanım Hacıyevadır. Mövzumuz vaginizm və hormonal pozğuntulardır. Yəni, bu pozğuntuların yaranma səbəblərindən də danışacaq və s. ilaxır. Amma bayaqları az əvvəl biz qeyd elədik, ümumiyyətlə, əli yaradan amillər və s. ilaxır, amma bunun da dərəcələri var. Vaginizmdə dərəcələri var, birinci, ikinci, üçüncü dərəcələri ağırlıqlarına görə. Bunlara da aydınlıq gətirək, doktor. Vaginizmin 3 dərəcəsi var ağırlığına görə. Yüngül dərəcəli vaginizmlər özləri bir aya yaxın toydan, ilk cinsi birləşmədən, cəhddən bir aya yaxın, bir ay ərzində onlar bunu özləri yenə bilirlər. Və yaxud birinci dərəcədə. Bəli, bəli, birinci dərəcədə. Və yaxud da psixoloqların köməyi buna çata bilir. Və yaxud da ki, həyat yoldaşının həyat diqqəti, yoldaşının anlayışlı olması, biraz informasiyalı olması, bəli, buna kömək eləyə bilir. Aha. Amma tam kömək eləməyə də bilər. Amma kömək eləyə bilər, bilir. Aha. Bəli, kömək eləyə bilir. Bu artıq nisbidir yəni. Bəli, bəli. Şəxsə nisbidir. Görə dəyişə bilər. Bəli, bəli, şəxsə görə dəyişə bilər. Amma ikinci və üçüncü, onu qeyd edeyim, birinci dərəcəli vaginizmlər ağrılı və zəhmətli şəkildə cinsi əlaqəyə girə bilirlər. Çox ağrılı şəkildə cinsi əlaqəyə girə bilirlər. Onlar ginekoloji masaya da çıxa bilirlər, müayinədən keçə bilirlər, güzgü müayinəsindən də keçə bilirlər və ultrasonda vaginal müayinədən də keçə bilirlər. Əgər lazımdırsa, vaginaya şam da daxil eləyə bilirlər və yaxud tampon, maz və s. istifadə eləyə bilirlər. Amma ikinci dərəcəli vaginizmlər, onlar sadəcə cinsi orqanın toxunmasına icazə verə bilir.
davamı mümkün olmur. Hı-hı. Dediyim kimi ayaqlar sıxılır, əzələlər gərginləşir, bütün Hı-hı. bədən əzələləri gərginləşir, sıxılır, titrəmə, əsmə, ağlama və yenə də həyat yoldaşını rədd eləməklə, imtina eləməklə cinsi əlaqədən bu prosesi dayandırırlar. Hı-hı. Belə qızlar hamilə qala bilirlər. Hı-hı. Çünki toxunmağa icazə verdiyinə görə sızma nəticəsində hamiləlik baş verə bilər. Doğuşları isə kesərlə olması daha məsləhətlidir. Kesəriyyə əməliyyatından. Bəli, bəli, kesəriyyə əməliyyatından olsa daha yaxşıdır. Nəyə görə məsələ kesəriyyə əməliyyatından? Çünki qadında bu vaginizm daha da mı arta bilər, yoxsa necə doktor? Çünki təbii doğuşda mama ginekoloqlar əl müayinəsindən istifadə edirlər. Vaginal əl müayinəsindən, barmaq müayinəsindən istifadə edirlər. Buna da vaginizmlər yəni hazır olmur. Onların çanaq dibi əzələləri sıxılmağa meyilli olur vaginizm keçirdiyinə görə. Hətta müalicə alsa belə onlar yenə kesərlə doğsa daha yaxşıdır. Ən optimal variant. Hər ehtimala qarşı. Çünki o anda spazm tuta bilər. Uşaq yeni doğulmuş da zədə ala bilər və anada yenidən vaginizm əlamətləri yenidən başlaya bilər. Buyurun, deyin, doktor. Bəli, üçüncü dərəcəli vaginizmlərdə isə onlar illərlə bakirə olaraq qalırlar. Çünki Hı-hı. ikinci dərəcədən fərqli olaraq üçüncü dərəcəli vaginizmlər qızlar həyat yoldaşını heç toxunmağa belə icazə verə bilmirlər. Vermirlər demirəm, icazə verə bilmirlər. Çünki özləri belə özlərinə toxuna bilmirlər. O Hı-hı. dərəcədə ağır bir hal yaşayırlar. Vaginizmlə bağlı. Onlar hamilə də qalmır, yəni toxunmaya icazə verə bilməyən adam nə aydın məsələdir. Aydın məsələdir, amma bir şey var. Nə bir cinsi münasibət, üstəgəl psixoloji faktorlar. Bir şey var Azər bəy, ailələrindən gizlətdiklərinə görə, Hı-hı. amma ailə böyükləri də illər keçdikcə uşaq gözləyirlər, nəvə gözləyirlər və qızı məcbur aparırlar öz tanıdıqları bir ginekoloqun yanına ki, ona müalicə yazsın, bunun uşağı olmur. Hı-hı. Yəni elə bilirlər çünki uşağı olmur. Ailəlidirlər, uşaqları olmur. Xəbərlər yoxdur, heç bir münasibət olmur. Bəli, bəli. Onu bilmirlər ki, heç bunlar cinsi həyat yaşaya bilmirlər. Aparırlar, ginekoloqda hormonal analizlər istəyir. Çünki birinci olaraq, yəni ginekoloji müayinədə mütləq vaginaya baxmaq lazımdır. Uşaqlıq boynuna, vaginanın divarlarına və s. baxmaq lazımdır. Bəli. Yəni, müayinə eləmək lazımdır. Bunu eləmirlər və birbaşa hormonal müayinələr təyin edirlər, analizlərin adlarını istəyirlər, analizlərin cavabına uyğun müalicələr yazmağa başlayırlar. Amma əsas problem artıb buradan başlayır. Problemin üzərinə ikinci problem gəlməyə başlayır. Bəli, bəli. Amma ginekoloqlar, eləcə də UZI həkimləri, ultrasəs müayinəsi həkimləri, yəni uşaqla bağlı, sonsuzluqla bağlı müraciət edən qızlara mütləq ginekoloqlar vaginal baxış təyin olunmalıdır. Bəli. Təklif eləməlidir ki, ginekoloji masaya buyurun, sizə baxış keçiriləcək. Əgər qız bundan imtina edirsə, qorxursa, yəni bunu həkim özü görür. Qorxur güzgü ilə ona yaxınlaşmaq istəyəndə, baxmaq istəyəndə qorxur, çəkinir. Həkimlərimiz istəyirəm bilsinlər və bunu nəzərə alsınlar ki, bu cür qızların üstünə səslərin tonunu qaldırmamaqdansa, qaldırmaqdansa, bəli, daha nəvazişdən, daha diqqətçi. Çünki kobud dillənirlər, bəs buna niyə gəlmirsən? Yəni, bəzən ginekoloqlarda bu var. Bəli, bəli. Sən uşaq istəyirsənsə, ərə getmirsənsə, ailə qurmusansə, bu da olmalıdır. Baxmalıyıq, niyə özünü şeyə, gəlirsən, yığırsan və s. Belə uyğun olmayan cümlələrlə imtina eləyir qız və ginekoloq da onunla razılaşır ki, baxmağa qoymadı. Vəssalam, bununla da burada söhbət bağlanır, amma bu cür olmamalıdır. O qızın hərəkətlərindən başa düşməlidir ki, qızın davranışlarından başa düşməlidir ki, burada nəsə var ki, bu qız qoymur da baxmağa. Bir problem var, soruşmaq lazımdır. Ay qızım, niyə icazə vermirsən? Bəlkə təmizliyinə görə hazır deyil. Buyurun, orada özünüzü hazırlaya bilərsiniz, ondan sonra gələ bilərsiniz. Başqa nə? Həkim kontakta elə girməlidir ki, pasientlə. O, ona sözünü deyə bilsin, qorxmasın. Bilirsin nədir, yəni sözünüzə qüvvət. Biri var ki, bir kitabdır, kitabın adını görsən, amma yəni, kitabın adını gördün, qoydun rəfə. Amma biri var ki, kitabı açmalısan, vərəqləməlisən, onu başa düşməlisən. Pasient əslində bu kitab yəni, kimidir? Həkim pasientə kömək eləmək fikrinlə yaxınlaşmalıdır. Tamamilə razıyam. Yəni, icazə vermir, baxmağa tamam verməsin, olmaz elə. Hı-hı. O cür olmamalıdır. Ona kömək eləmək şeyinlə yanaşmalıdır, istiqamətində yanaşmalıdır. Soruşmalıdır, qızım, niyə icazə vermirsən, nədir problem, mənə demək istədiyin bir şey varmı?
olmur, cinsi həyatını normal keçirmir. Məsələ nə cür kömək eləyə bilərəm? Yəni belə olanda artıq qız deyə bilər ki, ürəyini açıb deyə bilər ki, biz heç cinsi əlaqə yaşaya bilmirik, amma qaynanan bilmir və yaxud anam bilmir deməyə qorxuram, çəkinirəm. Çünki onlar demirlər. Qorxurlar ki, onları düzgün başa düşmürlər. Tamamilə mən sizə razıyam. Ola bilərmi ki, ümumiyyətlə başqa bir amillər də var vaginizmi yaradan amillərdən biri. Qulaqdan dolma sözlər. Hər hansı bir, məsəl üçün, ailə qurmuş bir insan iki cinsi münasibətini deyir ki, ay çox ağrılıydı və s. belə-belə söhbətlər, halbuki şişirdilmiş bir versiyalardır. Belə-belə söhbətləri kənardan, məsəl üçün, yeni ailə həyatı qurmağa hazırlaşan qızlar eşidir, artıq onda bu fobiya yaranmağa başlayır. Bax, bu məsələlərə də toxunaq, amma çox-çox üzr istəyirəm qısa bir reklam fasiləsindən sonra. Bəli, sağlam bədəndə sağlam ruh olar, dəyərli dinləyicilərimiz və Alo 103 proqramında ailə həkiminiz bugün Günay xanım Hacıyevadım, amma ginekoloq, vaginizm üzrə mütəxəssis və doktorun əlaqə nömrəsi 055-988-48-48-dir. 055-988-48-48 dəyərli xanımlar, dəyərli qızlar, hər hansı bir sualınız varsa birbaşa bu nömrə ilə də əlaqə saxlaya bilərsiniz və yaxud da ki, istəyirsinizsə elə ulduz 8-103 nömrəsinə zəng vurun, sualınızı doktorumuza canlı yayımda ünvanlayın. Doktor. Vaginizmdən əziyyət çəkən insanlarda ilk olaraq əlamətlərini bir balaca sadalayaq, dinləyicilərin diqqətinə çatdıraq, biləs mikrofona yaxın zəhmət olmasa. Dediyim kimi, vaginizmlə qızlar ilk gecədə tanış olurlar. İlk gecəyə qədər onların digər qızlar kimi ilk gecə qorxuları olur, digər qızlar kimi. Amma onlar bu xəstəliklə ilk gecədə qarşılaşırlar. İlk gecədə tanış olur. Ondan da öncə ilə az əvvəl reklamdan öncə dediyimiz məsələ, qulaqdan dolma sözlər. Bəli, düz deyirsiniz. Çox vaxt ailə quran rəfiqələrinin, tanışlarının, qonşularının, qohumlarının cinsi əlaqəni çox şişirdilmiş, abartılmış şəkildə danışmaları onları qorxuzur. Çünki bu qızların cinsi əlaqə haqqında heç bir informasiyaları, təcrübələri olmadığına görə, kənardan gələn bu, belə deyək, qorxunc informasiyalar onların beynində özlərinin də sonra inandığı bir problemə gətirib çıxardır. Və özləri bu problem, bu dedik, o quraşdırdıqlarına özləri inanırlar. Olur, bəzən bəzi insanlar görürsünüz, bəlkə də siz də rastlaşmışsınız, doktor. Bir insan, məsələn, digərinə yalan deyir, daha sonra o yalanı o qədər təkrarlayır ki, özü də inanır ona. Özü də inanmağa başlayır. Bu da həmin məsələyə bənzir, mən belə başa düşürəm. Buyurun, devam edəyək, doktor. Vaginizm zamanı, cinsi əlaqə zamanı, vaginanın girişi yığılır, bərkiyir. Qızlar belə ifadə edirlər ki, doktor, ora qədər bizdə hər şey normal olur, ön sevişmə etapı normal olur, amma o momentdə çatanda ayaqlarım niyəsə sıxılır, yığılır, özümü buraxa bilmirəm, boşalda bilmirəm özümü. Ayaqlar sıxılır, üzr istəyirəm, çanaq dibi əzələləri yığılır, gərginləşir, vagina girişi bərkiyir. Nə qədər cəhd eləsələr də, deyir, nə qədər cəhd eləsələr də heç cürə içəri girmək mümkün olmur. Əsmə, qorxu, şiddətli qorxu gəlir, şiddətli ağrı gəlir. Bəli, bunlar hamısı Şuraltı mərkəzin verdiyi əlavə təsirlərdir. Bizim Şuraltı mərkəzimiz... Nə göstərirsə, biz onu yaşayırıq, onu hiss edirik. Bəli, bizim əslində insanlarda həm Şurlu mərkəz olur, həm də Şuraltı mərkəz olur. Şurlu mərkəz və Şuraltı mərkəz orqan deyil. Və beynimiz isə... Biz deyə bilmərik ki, vaginizm problemi beyində yaranan bir şeydir. Amma bizim insanlarımız elə bilir ki, o beyində yaranır. Amma bu beyində yaranmır. Çünki beyin bir orqandır. Beyinə MRT-də baxmaq olur, kompüter tomografiyada baxmaq olur, onun içini görmək olur. Və orada hansısa bir törəmə və s. bir şey olanda onu orada görmək olur. Amma vaginizm problemi, bəli, elə bir problemdir ki, şuraltını, bəli, orqan olmadığı üçün onun problemini əlamət kimi görə bilir insanlar yalnız. O bir ocaq kimi, filan kimi görünə bilmir. O ancaq əlamət kimi özünü göstərə bilir. Aydındır. Artıq mən bildiyim qədərindən 5 ildir ki, bunu bu sahədə çalışırsınız və Azərbaycana ilk dəfə bunu siz gətirmişsiniz. Əslində, bu sizin çox böyük bir uğurunuzdur və artıq bu sahə ilə başlayıb məşğul olmaq istəyən insanlar üçün də siz canlı bir ensiklopediyasınız. Mən bunu belə deyərəm, çox səmimi şəkildə. Və təbii ki, sizdən mən üçün birisi nə görə bunu deyirəm? Əbəs yerə demirəm, çünki bəzi həkimlərdə görürəm ki, çünki mən sizin saytınıza da baxdım ətraflı şəkildə bütün detallarını və daha sonra bəzilərində gördüm ki, ilk olaraq burada dərc olunub yazdıb olar və daha sonra başqaları... Mən onu demək istəmədim, bəli. Amma mən deyirəm, mən açıq aydın şəkildə bu məsələyə toxunuram. Diqqətinizi cəlb edibsə? Təbii,
Təbii, biz bütün gələn qonaqlarımız haqqında bütün detalları, bütün hər bir şeyi çox əzbər bilirik və çox mükəmməl dərəcədə bütün xırdalıqlarına qədər bilirik. Və kifayət qədər vaginizmdən əziyyət çəkən qızlarımızı müalicə eləmişsiniz. Bəli, çox şükür. Və hətta bilirəm ki, 18 il vaginizmdən əziyyət çəkən insanlar olub. Bəli, bəli. 15 il, 10 il və s. Bəli, bəli. Neşək, gəlin, bax, bu vaxtı danışacaq, amma biz zəngimiz var mı hal-hazırda? Qəbul edə bilərikmi? Yaxşı, birazdan. Ona qədər danışaq. Danışaq, yaxşı. Məhz həmən insanlarda böyük illər, yəni ki, 10 il, 15 il, 18 il. Bu artıq çox ağır dərəcəsidir. Hər adam dözə bilməz buna, 18 il gözləyir. Yəni, həyat yoldaşı dözə bilməz. Bəli, bəli. Çoxdan deyək ki, yəni, sağ ol, özvə yaxşı bax, məndən getirsən də getirsən. Mənim eşidirlərsə, onlar bilirlər, mən kimdən danışıram, halal olsun. Onun həyat yoldaşına da buradan salam göndərəm. Bu haqda danışarıq ki, həmən insanlarda artıq neçə illər, 5 il, 10 il, 15 il, 18 il, 20 il fərqi yoxdur. Bu vaginizmdən əziyyət çəkən insanlarda, xanımların təbii ki, qızlardan söhbət gedir. Bəli. Bunu nə şəkildə bərpa eləmək olar? 15 il, 20 il vaginizmdən əziyyət çəkən qızlarımızın müalicəsi nə şəkildə aparılır? Onlara necə təsir olunur? Deməli, gələn pasientlərə də başa salıram ki, bu farmakologiyada elə bir dərman yoxdur ki, o dərmanı verəsən, şuraltı mərkəzə təsir eləsin. Belə bir dərman yoxdur. Məsələn, nevropatoloqlara gedib sakitləşdirici dərmanları içməyə mənası yoxdur. Bu hadisələrin özü, bu proseslərin özü, bu gərginliyin özü nevroz yaradır. Aha. Yəni, nevroz sonra yaranan bir şeydir, onun əvvəli var. Onun əvvəlini müalicə eləmək lazımdır ki, nevroz əlamətləri aradan çıxsın, aradan qaldırılsın. Belə bir dərman olmadığına görə və vaginizmində müalicəsi aydın olur ki, dərmanla deyilsə, onun da öz üsulları var. Üsulları var, müalicə metodları var. Bəli, müalicə metodları var. Hipnoz və neurolingvistik proqramlama. Adı belədir, hipnozla və yaxud neurolingvistik proqramlama ilə şuraltı mərkəzin format olunması. Onu ingilis dilində və yaxud başqa dillərdə yazıb, internetdə yazıb, tərcümə eləyib, insanlar tanış ola bilərlər ki, bu üsulu biz çıxartmamışıq. Bu, dünyada təsdiq olunmuş bir üsuldur və çox sürətli bir və çox effektli bir metoddur. Bunun üstünə metod yoxdur, yəni üsul yoxdur. Ən gözəl üsuldur. Ən üsul, yaxşı, məsələn, şunu belə deyək, 15 il, 18 il, 20 il vaginizmdən əziyyət çəkən bir qız. Bunu siz neçə seansı artıq bunu aradan qaldıra bilərsiniz? Ümumiyyətlə, məsələn, dərəcələrə bölsək, birinci dərəcəli vaginizm neçə seansdan artıq bərpa eləmək mümkündür və ya ikinci, üçüncü dərəcədə neçə seansdan sonra artıq tamamilə vaginizmi yığışdırmaq mümkündür? Əzər bəy, bu dərəcə ilə deyil, bəzən olur ki, çox vaxt, məsələn, 16 illik mingəçevirdən bir pasientim olub, məni eşidirsə, bilir kimdən danışıram, 16 illik vaginizm, onunla 2 seans işlədim, 2, o ağlayırdı. Seanslarımız qutaranda o ağlayırdı. Dedi, doktor, mən dünən təzə gəlmişdim axı bu problemdən. Dedi, necə oldu mən bugün sağaldım? Mən bu 16 ilə hara sığışdırım? Neyiniyim? Mən heç olmasa biraz uzadardınız bunu. Mən başa düşüm ki, mən müalicə aldım. Bəli, bax, bu cürdə şirin zarafat eləyirlər. İki seansa qutardı. Məsələn, elə qız var ki, bəlkə 16 il öncə, yəni, sizi tanısaydı, 16 il öncə siz bu işdən məşğul olmuş olsaydınız, daha gözəl olardı ki. Çox ağır vaginizm idi, həddindən artıq vaginizm idi. Məsələn, başqa bir pasientim olub ki, çox tanımış bir adamın gəlinidir, mən onu deməyəcəm. Deməyək. Demək də düzgün deyil, heç vaxt da demirik və bunlar həmişə anonim qalır. Təbii, anonim olur, ümumiyyətlə, bizim bu məqsədlə, bu problemlə bağlı müraciət edənlərin hamısı anonim qalır. Aydın məsələdir. Rahat olsunlar, yəni. Təbii, rahat təbii, olsunlar. Belə də olmalıdır. Bəli, belə də olmalıdır. O qız bir ay yarımın vaginizm idi, onunla 5 seans işlədim. O ayla illə deyil. Demək, onun təsiri yoxdur. Şuraltı mərkəzinin müalicəyə, hipnoza, neurolingvistik proqramlamaya tabi olmasından asılıdır. Məsələn, çox inatçıl qızlar var ki, mən bunu təcrübəmdə görürəm. Çox inatçıl qızlar var ki, müalicədə inat göstərirlər. O problem aradan qalxsa da, qorxusu tamamən çəkilsə də, inat göstərirlər ki, vəziyyətlik daha da gərginləşdirirlər ki, kömək elə görür, mənə necə kömək eləyəcəksən. Qəsdən. Yəni, belə, bu artıq anormallıqdır da, yəni, açıq danışım. Əlbəttə, bu da olur. Biraz da gərginləşdirir ki, baxım necə eləyəcəksən. Sonra axırda mənə bir qızım var idi, pasientim var idi. O mənə özü etiraf elədi. O, Türkiyədə bir tanınmış vaginizm mütəxəssisinin yanında müalicədə olmuşdu. Əslində, o həkim çox yaxşı həkimdir. Çox da düzgün müalicə eləyir, amma deyir ki, bir seansa müalicə eləyəcəm. O da elə bir rəqəmdir ki, orada yalançı çıxmaq ehtimalı çoxdur. Aydın məsələdir. Və o qız da səbir göstərmədi ki, o davam eləsin. Davam eləsəydi, 100% müalicəsini alacaqdı. O davam eləmədi. O bir günə müalicə eləyirəm demək, etibarı öldürdü. Yəni, bir günə, biraz
doğru da deyil, yəni deyil də yəni. Yəni ümumiyyətlə əslində bir günə də bir qarın xəstələr var. Ola bilər bu öz yerində, amma tip belə deyil. Təbii. Bu yəni dəyişə bilən nisbi bir şeydir. Bu bir, həm də ki tibbdə garantiya söhbəti olmamalıdır qətiyyən. Tibbdə, yəni bunu demək çox məncə absurd yanlış bir şey olar. Çox öz istəyən bir dinləyicimiz qəbul edir, daha sonra qayıdaq. Alo, hər vaxtınız xeyirli olsun İlahi xanım. Alo, salam. Əleykümə salam. Salam, salam xanım. Sualım var idi mənim sizə. Buyurun. Deməli, mən anəmiyəm, üç gündə məndə bu vaginizm problemi var da, xəstəliyi var. Bəli. İndi bir sual vermək istəyirəm, mən bu vaginizm xəstəliyi ilə hamilə qala bilərəmmi, yoxsa necə? Bizə də həmin məsələyə toxunacaqdır, siz artıq zəyin vurdunuz. Bəli, əgər sizdə vaginizmin dərəcəsi birinci ya da ikinci dərəcəlidirsə, siz hamilə qala bilərsiniz. Onu siz təyin eləyə bilərsiniz, bu cür təyin eləyə bilərsiniz ki, toxunmağa icazə verə bilirsinizmi orqanın? Sizə toxunmasına icazə verə bilirsinizmi? Yox, o problemlər də var. Onda hamilə qalmaq şansı yoxdur. Şansı yoxdur, bəli. Bunu siz, yəni açıq aydın çox rahat, yəni anlaşılan bir şeydir. Əgər bu probleminiz varsa, İlahi xanım, niyə görə elə də Günay xanımı müraciət eləməyəsiniz ki, məsələ kökündən əllə olunsun? Xanım, sizdə neçə ildir bu vaginizm problemi? Harcı bir 2 ilə yaxındır da. 2 ilə yaxındır. Siz 2 ilə yaxındır səbir göstərirsiniz. Bundan sonra 20 ildə səbir göstərsəniz, bu öz-özünə düzələn şey deyil, xanım. Mütləq professional mütəxəssisin sonra 20-dən sonra bilirsiniz nə olacaq. Sonra bir dənə sözünüzü bağlan kəsim. 20 ildən 25 ildən sonra bilirsiniz nə olacaq. Artıq kliniks dövrü olacaq və o zaman qadının hamilə qalma ehtimalı artıq sıfır olacaq. Bəli, o şansı sıfıra yenir, bəli. Yəni bunu kökündən bərpa eləmək lazımdır. Bir ilk olaraq cinsi münasibətin insan psixologiyasına müsbət təsiri, bədənin rahatlamaq, beyninin rahatlanması. Bu faktorlar hamısı nəzərə almaq lazımdır əslində. Beynin rahatlaması o tərəfə. Başqa sualınız var idi mi, İlahi xanım? İşlədiyi ünvanı da soruşmaq istəyərdim. Harada çalışır, hal-hazırda. Orada telefonlar göstərilib, mənə zəng eləyə bilərsiniz verilişdən sonra. Mən sizə hamısını izah eləyəcəm. İstəyirsiniz, mən nömrəmi bir daha diqqətinizə çatdırıram. 055-988-48-48 055-988-48-48 Aydın oldu mu, İlahi xanım? Bəli, aydın oldu. Mütləq sizə kömək eləyəcək, narahat olmayın. Uğurlar, hər şey gözəl olacaq. Yəni, inanın və hədəfin doğru arxasıca da gedin, mütləq və mütləq. Kömək eləyəcəm. Qısa bir reklam fasiləmiz var. Tamam. Qaydan, doktor, keçək olaq digər məsələlərə. Bir əlamətləri, vaginizmdən əziyyət çəkən qızlarımızda əlamətləri bir daha vurğulayaq. Bir daha onların nəzərinə çatdıraq. Çünki hər hansı bir xanım, hər hansı bir qız, yəni belə deyək, açıq aydın şəkildə deyək, ilk məsələ üçün gecədən artıq özündə müəyyən nələrsə hiss edir, amma bunun vaginizm olub-olmadığını bilmir. Bunlara bir əlamətləri bir daha nəzərlərinə çatdıraq və daha sonra qaynanalara, analara qəşəng bir məsləhətimiz olacaq. Buyurun. Yeni ailə quran qızlar bu problemlə qarşılaşanda onlar bilmirlər ki, problemlərinin adı vaginizmdir və bu bir xəstəlikdir. Bəli. Bunu bilmirlər. Elə bilirlər ki, bu problemlə ancaq onlar qarşılaşıblar və dünyada təkdirlər, ancaq bu bədbəxt hadisə bunların başına gəlib, onlar cinsi həyat yaşaya bilmirlər, ərlərini xoşbəxt eləyə bilmirlər, evdə hamının yanında gözü kölgəlidirlər, başa aşağı. Nə özlərini xoşbəxt eləyə bilmirlər və özlərini xoşbəxt eləyə bilmirlər, get-gedə də depressiyaya düşürlər, sonra yoldaşından danışırlar, razılaşırlar ki, gəl deyək ki, uşağımız olmur ya da sözümüz düz gəlmir, boşanaq çıxsın, getsin yəni. Yəni, qarışqanı filə edirlər də bir sözlə. Bəli, bəli, bəli. Vaginizm qızlar necə bilə bilər ki, o vaginizmdir? Vaginizmin əlaməti nədir? Cinsi əlaqə anında, ön sevişmə etapında hər şey normal olur, ta ki cinsi əlaqə anına qədər. O momentdə ayaqlar sıxılır, vagina girişi yığılır, popo əzələləri sıxılır, bədən bütün gərginləşir, dırnağına qədər göyərirlər, əsirlər, ağlayırlar. İnanırsınız, Azər bəy, pasientlərim var ki, deyir ki, biz hər dəfə bunu cəhd eləyəndə ki, çünki onlar tez-tez cəhd eləyirlər ki, bəlkə alındırarlar bu dəfə. Deyir, hər dəfə biz onu cəhd eləyəndə üstümə təcili yardım gəlir. Dili kilitləşir, geri qatlanır, ondan sonra əməlli başlı gərgin bir vəziyyətə düşürlər. Bilmirlər ki, özlərini qaydaya salsınlar, çünki cəhd eləməyə hazırlaşıblar. Evdəkilərə xəbər versinlər, yoxsa həm də gizlədirlər bir tərəfdən. Bir, elə onda, elə olduğu zaman mən düşünürəm ki, həm qızlarımız özlərində təbii ki, bu problemi aşkar elədiklər zaman özlərində çox böyük psixoloji təsir edirlər və ən əsas məsələlərdən də biri odur ki, əgər təbii ki, sevib ailə qurur hər kəsin. Elə bir dövr deyil ki, yəni ki, kimsə kimsə getdi aldı. Əsasən hər kəs sevir, hər kəs istəyir ki, məsələn, falan kəsdə bəyənirəm, sevirəm, bir-birimizi istəyirik, ailə qururuq. Və eyni zamanda kişini nəzərə almaq lazımdır. Qarşı tərəfi, qarşı cinsi nəzərə almaq lazımdır. Çünki qarşı tərəfdə kişi də, xanımda əgər vaginizm varsa,
və hər dəfə uğursuz cəhdlər etdiyiniz məsələ impotensiyaya gətirir, çıxarır. Birbaşa kişidə özgüvən azalır ki, bəlkə məndə problem var. Bəli. Bax, bu problemlərdən yaxa qurtarmaq üçün mən hər zaman qeyd edirəm, işi peşəkar insanlara həvalə etmək lazımdır. Və vaxtımız artıq daralır, yekunlaşırıq, son 2 dəqiqəmiz var. Qaynanalara, analara nə kimi məsləhətləriniz var? Valideynlərə mənim məsləhətim odur ki, birincisi qızlara, cütlərə mənim məsləhətim odur ki, böyüklərdən gizlətməsinlər bunu. Hı-hı. Xəstəliklə heç vaxt utanmaq lazım deyil. Məsələn, hansı adama deyə bilərsən ki, utanmırsan, sənin qaracan xəstədir, belə şey olar. Belə bir şey yoxdur. Xəstəliklə insan utanmamalıdır. Mütləq böyüklərinizə bildirin. Hı-hı. Əziz yeni ailə quran cütlər, mütləq böyüklərinizə bildirin. Onlar da eşitdikləri bir yerdən maraqlanacaqlar, öyrənəcəklər, özünüz də maraqlanın, öyrənin. Bunun müalicəsini elətdirin, mütləq elətdirin. Yəni özünüzü bunun bu xəstəliyin necə deyim, ağuşuna verməyin ki, o sizin aparıb ailənizi pis şeylə nəticə, yəni, boşanmayla nəticələndirsin. Günü-günə satmaqdan daha böyük problemlərlə rastlaşa bilərlər. Məsələn, bu öz-özünə durmaqla sağalmaz. Hı-hı. Bu xəstəlik illər keçsə, aylar keçsə, hamilə qalsa da, qalmasa da, təbii doğuş olsa da, olmasa da, bəzən olur ki, bilmirlər doğum şöbələrində həkimlər vaginizm yaşayan qadınlar təsadüfən hamilə qalanda onları təbii yolla doğuzdururlar. Bu çox yanlış bir şeydir. Ya uşağın da zədələnməsi. Bəli, ya da danlaya-danlaya ultrason həkimləri vaginal baxış məcbur eləyir vaginal baxışa. Və eyni bu zamanda olmaz, da bu cür travma vermək olmaz belə xəstələrə. Eyni zamanda da ginekoloqların, bəzi ginekoloqlardan təbii ki, söhbət gedir. Çox aqressiv olmaları, aqressiv yanaşmaları. Birbaşa qızlara, qadınlara qarşı münasibət. Bax, bunlar da hamısı əsas faktorlardan biridir. Valideynlər də nə vaxt ki, bilirlər ki, bu problem var. Qız anası bir tərəfdən, oğlan anası bir tərəfdən özünü naza qoymusan, özünü bilmirəm, özünü nə hesab eləmirsən və s. dağın başına. Özünü naza qoymusan, bəlkə başqa problemin var bizə demirsən. Uca söhbəti artıq başqa istiqamətlərə çəkirlər. Bəli, tamamilə başqa bir istiqamətə çəkirlər. Bəlkə bunu istəmirsən, başqa istədiyin, bəli, əməli başqa şou yaradırlar, amma onların arxasında durub bu problemi kömək eləməklərinə yardım eləməlidirlər. Mən çox təşəkkürümü bildirirəm ki, dəvətimizi qəbul elədiniz. Gəldiniz və izləyicilərimizlə, dinləyicilərimizlə diqqətlə çatdırmaq istəyirəm ki, bir də onu demək istəyirəm ki, icazə versəniz, xahiş edirəm. Qısa şəkildə müalicə 3 seans sürür və keyfiyyətə garanti verirəm və işimdə iddialıyam. Təbii, nə gözəl. Dəyərli dinləyənlər, bugün bizim qonağımız mama ginekoloq və ginizm üzrə mütəxəssis Günay xanım Hacıyeva idi. Təbii ki, suallarınız varsa 055-988-48-48 nömrəsindən əlaqə saxlaya bilərsiniz. 055-988-48-48. Doktor, sizə çox dərin təşəkkürümü bildirirəm. Sağ olun, mən də sizə dəvətiniz üçün təşəkkür edirəm. Bugünkü söhbətimiz olduqca gözəl alındı. İnşallah əməkdaşlığımız daim olar. Təşəkkürlər. İnşallah, sağ olun, çox sağ olun.